Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ATV Xəbər efirdədir. Prezident İlham Əliyev Xaçmaz rayonunun Gəndob, Xaçmaz, Yalama, Rusiya Federasiyası ilə dövlət sərhədi, Hülövlü, Sərkərli, Alıcqışlaq, Qədmalı Qışlaq, Rəhimova avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncam əsasən 8000 nəfər əhalinin yaşadığı 11 yaşayış məntəqəsini birləşdirən yolun tikintisi məqsədi ilə Avtomobil Yolları Dövlət Agentliyinə 11 milyon manat ayrılıb. Azərbaycan hər zaman nəqliyyat kommunikasiyaların işdək vəziyyətdə olmasının tərəfdarı olub. Bu xüsusda mega layihələrin inkişafı istiqamətində ölkəmiz hər zaman təşəbbüslərindən çıxış eləyib. Bugün Azərbaycan orta dəhlizin inkişafında öz imkanlarından maksimum istifadə edir. Mövcud geosiyasi reallıqlar fonunda orta dəhlizin önəmi daha da artır. Buna uyğun olaraq maraqlar və təkliflər də çoxalır. Azərbaycan nəqliyyat və logistika imkanlarını genişləndirmək üçün mühüm adımlar atır. Yük taşımaların standartlara cavab verməsi üçün nəqliyyat infrastrukturu ən yüksək səviyyəyə çatdırılır. Prezident İlham Əliyev çıxışlarında orta dəhlizin vacibliyini xüsusi vurğulayır. İndiki geosiyasi şəraitdə orta koridorun önəmi daha da artır. Azərbaycan üzərindən, yəni Xəzər dənizi üzərindən gedən yüklərin həcmi ildən ilə artmaqdadır və daha da artacaq. Ona görə biz Azərbaycanda öz nəqliyyat və logistika imkanlarımızı genişləndiririk. Bakı dəniz limanının imkanlarını 25 milyon tona genişləndiririk. Dəmir yolu, gəmi qayırma zavodu və digər nəqliyyat infrastrukturu ən müasir səviyyə gətirib çıxarılır. Orta dəhlizin önəmini dünyanın aparıcı şirkətləri də dəyərləndirir. Ona görə də Azərbaycanın zaman-zaman verdiyi təklifləri bugün reallığa çevirirlər. Dünyanın nəhəng şirkətləri orta dəhlizin tam işlək vəzifə düşməsi üçün etibarlı tərəfdaşların da vacibliyini xüsusi qeyd edirlər. Bunun üçün isə ilk növbədə təhlükəsizlik məsələsinə diqqət yetirilməlidir. Orta dəhliz kimi iri miqyaslı layihəni icra etmək üçün təhlükəsizlik və iqtisadi bacarıq məsələləri əlbəttə ki, müzakirə olunmalıdır. Çünki təhlükəsizlik və iqtisadi potensial olmadan bütün region ölkələrinə fayda verəcək orta dəhlizin tam istismara verilməsi məqsədinə nail olmaq mümkün olmayacaq. Əlbəttə ki, istənilən geniş miqyaslı layihənin icrası üçün önəmli elementlərdən biri sabitlikdir. Orta dəhlizin bir hissəsi olan hər bir ölkənin daxildə etdikləri də vacibdir. Maneəsiz və etibarlı logistikanı təmin etmək üçün dünyanın aparıcı şirkətlərindən olan Maersk, Gürcüstan, Azərbaycan, Özbəkistan və Qazaxıstanda xüsusi avtopark vasitəsilə bağlantılar yaradıb. Bu strateji yanaşma təyinat məntəqəsinə səmərəli və təhlükəsiz çatdırılmanı təmin etməklə ləngimələri minimuma indirir və müştəri məmnuniyyətini artırır. Maersk həmçinin Cənub Şərqi və Şərqi Asiya ölkələrindəki bu bazarları Çin vasitəsilə Mərkəzi Asiya ölkələrinə birləşdirmək üçün hər tərəfli dəmir yolu və okean dəmir yolu şəbəkəsini təklif edir. Kamil Eldaroğlu, ATV Xəbər. Xəbər verdiyimiz kimi, ötən gün səhər saatlarında Beynəlxalq Qızıl Xaç Komitəsinin Ağdam yolu ilə apardığı humanitar yardım Xankəndiyə çatıb. Komitə eyni vaxtda həm də Laçın yolundan istifadə etməklə humanitar yüklərin Xankəndiyə çatdırılmasını təmin edib. Əməkdaşlarımız bütün bu prosesləri yaxından izləyiblər ətraflı növbəti sujetimizdə. Azərbaycanın Qarabağın erməni sakinlərinin ehtiyaclarının qarşılanması üçün Ağdam-Xankəndi yolundan istifadə olunmaqla yardım göstərmək təklifi artıq reallığa çevrilib. Beynəlxalq Qızıl Xaç Cəmiyyətinə məxsus yük maşınları Ağdam-Xankəndi yolu vasitəsilə Xankəndinə çatdırılıb. Qarabağda yaşayan erməni əsilli vətəndaşlara bu yol vasitəsilə humanitar yük aparılır. Beynəlxalq Qızıl Xaç Komitəsinin avtomobilləri işğaldan azad edilmiş Ağdam ərazisindədirlər. Onlar Ağdam ərazisinə maneəsiz keçdilər və üzü Əsgəran Xankəndi istiqamətində hərəkətlərini davam etdirirlər. Yük avtomobili artıq Rusiya kontingentinə məxsus sülh məramların dayandığı posta yaxınlaşdılar və onlar buradan üzü Əsgəran Xankəndi istiqamətində hərəkət edirlər və artıq onların keçidi təmin olundu. Ağdam-Xankəndi yolu ilə yanaşı bugün səhər saatlarında Beynəlxalq Qızıl Xaç Komitəsi eyni vaxtda həm də Laçın yolundan istifadə etməklə Xankəndinə yükləri çatdırıb. Bugün
məhz Laçın Dövlət Sərhəd Buraxılış Məntəqəsindən Beynəlxalq Qızılxaç Komitəsinə aid biri yük olmaqla 3 avtomobilin keçidi reallaşdı və bildirim ki, Azərbaycan tərəfinin bildirdiyi kimi bu yükün keçidi Ağdamxan kəndi yolundan keçən avtomobilin keçidi ilə paralel şəkildə icra olundu. Beynəlxalq Qızılxaç Komitəsi hal-hazırda həm Laçın, həm də Ağdam yolundan keçməklə yük maşınları insanlara lazım olan humanitar yükü çatdırdı. Bu un və tibbi ləvazimatlardır. Və biz çox şadıq ki, qərar verənlər konsensusa gəldi, humanitar konsensusa gəldi və bu əməliyyat baş verdi. Bütün bunlar Azərbaycanın növbəti qələbəsidir. Çünki Qarabağa qida və digər zəruri mallar məhz bölgənin tam hüquqlu və suveren sahibi Azərbaycanın ərazisindən keçməklə göndəriləcək. Qarabağ Azərbaycanın ərazisidir və oradakı bütün fəaliyyətlər yalnız və yalnız ölkə konstitusiyası dövlətimizin qanunları çərçivəsində həyata keçirilməlidir. Pərviz İmranoğlu, Elnur Tofiq, Rövşən İlyasov, ASTV Xəbər. 1-ci Qarabağ müharibəsində 3890 nəfər itkin düşmüş şəxs kimi dövlət komissiyasında qeydiyyat alınıb. Onlardan 3171 nəfəri hərbçi, 719 nəfəri mülki şəxsdir. Mülki şəxslərdən 71 nəfəri yetkinlik yaşına çatmayan uşaq, 267 nəfəri qadın, 326 nəfəri isə yaşlı insanlardır. İtkin düşmüş şəxslər Ermənistan tərəfindən işgəncələrə məruz qalmış, qətlə yetirilmiş və Azərbaycanın əvvəllər işğal olunmuş ərazilərində kütləvi məzarlıqlarda basdırılmışdı. Prezident İlham Əliyevin itkin düşmüş şəxslərin taleyinə aydınlıq gətirmək üçün milli və qlobal səylərin artırılması üzrə beynəlxalq konfransının iştirakçılarına müraciətində belə deyilir. Bildirildi ki, silahlı münaqişələr zamanı itkin düşmüş şəxslər məsələsi qlobal problemdir. Azərbaycan bu məsələyə beynəlxalq müstəvidə diqqətin artırılması istiqamətində ciddi adımlar atıb. Konfransda vurgulandı ki, artıq şəxsiyyəti müəyyən edilən 25 nəfərdən 13-ü Dövlət Təhlükəsizliyi Xidmətinin Hərbi Tibb Baş İdarəsinin tərkibində yaradılmış genetik laboratoriyada yeniləşdirilib. Hərbi təcavüz nəticəsində ölkəmiz xeyli sayda insan itkisi, şəhər və kəndlərin tamamilə dağıdılması ilə müşayiət olunan məhrumiyyətlərə məruz qalıb. 1-ci Qarabağ müharibəsində 3890 nəfər dövlət komissiyasında itkin düşmüş şəxs kimi qeydiyyat alınıb. Onlardan 3171 nəfəri hərbiçi, 719 nəfəri mülki şəxsdir. Mülki şəxslərdən 71 nəfəri yetkinlik yaşına çatmamış uşaq, 267 nəfəri qadın, 326 nəfəri yaşlı insandır. Vətən müharibəsində isə 6 nəfər hərbi qulluqçu itkin düşmüşdür. Əldə olmuş sübutlar göstərir ki, itkin düşmüş hərbiçilərimizin xeyli hissəsi döyüş meydanlarında deyil, əsir düşərgəlində dəhşətli işgəncələr nəticəsində qətlə yetirilmişlər. Komissiya tərəfindən yaxın vaxtda 9 nəfər hərbiçi, 1 nəfər mülki şəxs olmaqla daha 10 vətəndaşımızın meyit qalıqlarının eyniləşdirilməsinə nail olunub. Onların sırasında bizim əməkdaşımız olmuş Azərbaycanın milli qəhrəmanı Riyad Əhmədovun barəsində sizə ətraflı məlumat vermək istəyirəm. O uzun müddət peşəkar zabit kimi təhlükəsizlik orqanlarında çalışmış, 1989-cu ildə erməni silahlı birləşmələri Azərbaycana qarşı elan olunmamış müharibəyə başladığı vaxtdan etibaran Riyad Əhmədov bütün bacarığını milli ordunun yaradılmasına sərf etmiş. Azərbaycan Respublikası Müdafiə Nazirliyi Kəşfiyyat İdarəsinin rəis müavini vəzifəsinə təyin olunmuşdur. Riyad Əhmədov 1992-ci ilin yanvarın 26-sında rəhbərlik etdiyi kəşfiyyat qrupu ilə Daşaltı kəndindəki döyüşlərdə yaralanaraq itkin düşmüşdür. Dövlət Komissiyasının sədri Əli Nağıyev bildirdi ki, 30 il əvvəl itkin düşmüş vətəndaşlarımızın, o cümlədən Azərbaycanın milli qəhrəmanı Riyad Əhmədovun taleyinin aydınlaşması ciddi ictimai hadisədir. Məzar yerlərinin müəyyən olunması, qazıntı, ekshumasiya və eyniləşdirmənin aparılmasında səylər bundan sonra da davam edəcək. Konfransda qeyd olundu ki, dəqiq mina xəritələri, həmçinin itkin düşmüş şəxslərin sonrakı taleyi, onlara aid məzar yerləri barədə məlumatlar Ermənistan tərəfindən Azərbaycana təqdim edilməlidir. Hər iki tərəfə aid itkin düşmüş şəxslərin meyit qalıqlarının tapılaraq eyniləşdirilmə aparılması uzun müddət mövcud olan humanitar böhranın aradan qaldırılmasına xidmət edəcək. Vətən müharibəsindən sonra yaranmış yeni situasiyada 1-ci Qarabağ müharibəsində itkin düşmüş Azərbaycan vətəndaşlarının taleyinə
aydınlıq gətirilməsi məqsədilə işğaldan azad edilmiş ərazilərdə məzar yerlərinin müəyyən olunması, zəruri qazıntı və ekskumasiya işlərinin aparılması Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyev tərəfindən mühüm vəzifə kimi Dövlət Komissiyasının qarşısına qoyulmuşdur. Bu istiqamətdə həftərəfli əməkdaşlığa hazırıq. Lakin ötən dövrdə bu sahədə biz Ermənistanın konstruktiv mövqe tutacağına ümid etsək də gözləntilərimiz özünü doğrultmamışdır. Bu konferansın yarattığı imkanlardan istifadə edərək rəsmi Yerevanı əsir və gürov götürülmüş vətəndaşlarla bağlı məsələlərdə daha sıx əməkdaşlığa dəvət edirəm. Tədbirdə o da vurğulandı ki, hazırda bəzi erməni ideoloqları tarixə istinad edərək ermənilərlə azərbaycanlıların birgə yaşamasının qeyri-mümkünlüyü məsələsini qaldırırlar. Bu zaman sual meydana çıxır. Bəs hərbi münaqişə başlayana dək erməni əhalisi uzun müddət Bakı və Azərbaycanın digər yerlərində, o cümlədən Dağlıq Qarabağda hörmətli vətəndaşlar kimi komfort şəraitdə yaşayıb, cəmiyyətdə kifayət qədər nüfuz sahibi olublar. Monoetnik Ermənistandan fərqli olaraq Azərbaycanda bu gün yaşayan rus, gürcü, yəhudi və digər xalqlar çox millətli və çox konfessiyalı dövlətin əsasını təşkil edirlər. Əli Nağıyev qeyd etdi ki, biz Azərbaycanın erməni əhalisini də bizimlə birlikdə yaşamağa dəvət edirik. Azərbaycan dövləti və azərbaycanlılar müharibə istəmirlər. Bizi bugün hərbi təcavüz nəticəsində dağıdılmış yaşayış məntəqələrimizin daha tez bərpası və öz vətəninə köçkün olmuş 750 min əhalimizin qısa vaxt ərzində öz evlərinə qaytarılması düşündürür. Nuray Mustafa, Elçin Tağıyev, Novruz Kazımov, Mirtahir Hüseyni, ASTV Xəbər. Asad olunan ərazilərin minalardan təmizlənməsi prosesi davam edir. Ötən həftə 11 piyada, 8 tank əleyhinə mina, həmçinin 34 partlamamış hərbi sursat tapılıb. Mina təmizləmə agentliyindən bildirilib ki, həftə ərzində 196 hektara yaxın ərazi minalardan təmizlənib. Haqa məhkəməsində soyqırımı konvensiyası ilə bağlı Ukraynanın Rusiyaya qarşı qaldırdığı işin dinləmələri keçirilir. Ukrayna Rusiyanı ötən ilin fevralında hərbi təcavüzünə haqq qazandırmaq üçün soyqırımı konvensiyasından sui-istifadə etməkdə günahlandırır. Kiyevin ittihamlarında bildirilir ki, Rusiya Ukraynanın şərqindəki Lugansk və Donetsk vilayətlərində uydurma soyqırım iddiaları irəli sürərək, Ukraynada milyonlarla insanın hüququnu pozmasına bəraət qazandırmağa çalışır. New York'da BMT Baş Assambleyasının 78-ci sesiyası çərçivəsində dünya liderlərinin 2023-cü ildə davamlı inkişaf məqsədləri sammiti öz işinə başlayıb. Sammitin açılışında BMT Baş Katibi Antonio Guterres diqqəti dünyanı narahat edən humanitar problemlərə çəkib. Bugün insanlar yoxsulluqdan əziyyət çəkir. Uşaqlar sinif otaqlarından məhrum olub. Ailələr münaqişələrdən qaçaraq daha yaxşı həyat axtarırlar. Valideynlər xəstə övladlarını çarəsizcəsinə izləyirlər. İqlim dəyişiklikləri bəşəriyyəti dağıntıların astanasına gətirib. İlk növbədə aclıq probleminə qarşı tədbirlər görülməlidir. Bizim bolluqlar dünyamızda aclıq insanlığa sarsıdıcı ləkədir və insanın hüquqlarının pozulmasıdır. Bu dövrdə milyonlarla insanın aclıq çəkməsi bizim üçün bir ittihamdır. İyulda keçirilən qida sistemləri samitinin fonduna əsaslanaraq, bütün insanların sağlam və qidalı pəhriz əldə edə bilməsi üçün ölkələrə qida sistemlərini dəyişməkdə kömək etmək məqsədi ilə maliyyə, elmi innovasiyalar, siyasət və idarə etmə sayəsində dəstəkləri birləşdiririk. Bolqaristanın Qaradəniz sahilindəki Tulenova şəhərinə düşən dron yoxlanılıb və zərərsizləşdirilib. Hadisə göndərilən xüsusi qrup qalıqlar arasındakı 82 mm-lik yüksək partlayıcı qabiliyyətə malik bomba aşkar edib. Hərbi sursat ciddi ziyan aldığı üçün onun başqa yerə daşınması mümkün olmayıb və bomba hadisə yerində zərərsizləşdirilib. Hadisənin Rusiyanın Ukraynaya qarşı apardığı müharibə ilə əlaqədar olduğunu zənn edirlər. İranın Cənubi Koreyada dondurulmuş 6 milyard dollar vəsaitinin aktivləşdirilməsi müqabilində İranda saxlanılan 5 ABŞ vətəndaşı azad edilib və Qətərin vasitəçiliyi ilə aparılan danışıqlarda əldə olunan razılıq əsasən Dohaya gətirilib. Buradan onlar ABŞ-yə yola düşəcəklər. Eyni zamanda Birləşmiş Ştatlarda saxlanılan 5 İran vətəndaşı da azadlığa buraxılıb. Onlardan ikisi İrana dönməyə razılaşıb və bu məqsədlə Qətərə gəlib, digər ikisi Amerikada qalmağa üstünlük verib, sonuncusu isə ölkə ərazisində ailəsinə qovuşacaq.
Xınalıq və Köç yolu mədəli landşaftı UNESCO-nun Ümumdünya İrs siyahısına daxil edilib. UNESCO-nun Ümumdünya İrs Komitəsinin Səudi Ərəbistanının Ər-Riyad şəhərində keçirilən 45-ci sessiyasında bu barədə qərar qəbul edilib. Sessiyada çıxış edən Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev bildirib ki, Köç yolunun nümunəvi tarixi iqtisadi modeli təkcə Azərbaycanın deyil, dünya irsinin nadir nümunələrindəndir. Xınalıq və Köç yolunun ümumdünya irs siyahısına salınmasını qeyd etmək bizim üçün şərəfdir. Mən Azərbaycan hökuməti və xalq adından ümumdünya irs komitəsinin üzvlərinə dünya irsinin tanınması üçün göstərdikləri səylərə görə təşəkkür etmək istəyirəm. Azərbaycan hökuməti, Azərbaycan prezidenti və birinci vitse prezidentinə ölkəmizin maddi və qeyri-maddi irsinin qorunmasına göstərdikləri diqqət və qayğıya görə təşəkkür edirəm. Bu böyük nailiyyətdir və biz bununla fəxr edirik. Və hörmətli tamaşaçılar, son olaraq qaynar xəttimizi diqqətinizə çatdıraq 051-511-1956 nömrəsinə zəng edib. Qarşılaşdığınız hadisələr, mövzular, təklif, feyratlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizlə əlaqə yaratmaq mümkündür. Belə, ATV xəbəri təqdim etdik. Diqqətiniz üçün təşəkkür edirik. Sağ olun.